Leysan dayı, ben sen uşağı aktarırdın. Aha. Her vatan seyir olsun. Bəli, ben uşağı aktarıram, elə de, ben de istəyirəm ailə quram. Neçə yaşınız var? 62 yaşım tamam olacaq iyun ayında. 62'nin demək olar ki, içindeyim. Hı. İstəyirəm özümə münasib bir qulaq ayağını qadın aktarıram. Aha. Düzdür, evim yoxdur, yataqxanada qaldıq, oğlumla, gəlimlə bir yerdə. Amma kirə də tuta bilərəm, iş yerimdə... Otaq da orada zəmt eləyib orada, iş yerimdə qala bilərəm, amma o nasib deyil. Heç vaxt. Mən əvvəlcədən heç bir şeydən asılı olmayaraq. Niyə də, niyə? Zaman göstərər. Canla evlənmək istəyənlər 055-101-0147-yə mənim yarım ol, sən axtarıram da bundan sonra bir rubrika var. Amma Elnurə xanım demiş... İmkanı olmayanlar, həqiqətən bir anaya, bir bacıya ehtiyacı olanlar, yol göstərəni olmayanlar bizə müraciət etsinlər. Leysan dayının da o boyda 62 yaş, canı başa düşdük. Can Türkiyədən gəlib bura, deyir ki, mən ailə qurmaq istəyirəm. 28 yaşı var, konservatoriyanı bitiribdir, gözəl işləyir, günaydın Azərbaycanda da işləyir, həftənin 7 günü bir restoranda səhnə alır, mükəmməl bir səsi var. Leysan dayı deyir, niyə olmaz? İndi Rahili də başa düşək, əmisi göndərib ki, get mənim qızım, xoş gedəm səni. Doğru. Yola yönləndirsin, gəlib canım da qurbandı onlar. Onlar məni öz bacısı bilir və bir də bu işləri ilə qadın görməlidir də. Düz deyir, Leysan dayı. Leysan dayı yoxdur, gedəm qanım. Hə? Niyə, niyə? Leysan dayı təsdiqləməsin. Bu yaşda olan insanlar hesab edirəm ki, öz nəvələrinin qayğıları ilə məşğul olmalıdır. Evlənmək eşqində olmalıdır. Sənə elə gəlir. O, evlənmək deyəndə o öz həyatını, qulaq yoldaş axtarır, sirdaş axtarır. Başa düşmürəm. Siz deyirsiniz, 60 yaşında insan ayağını uzadıb ölməlidir. Çox gözəl. Siz həyat yoldaşınız yəqin ki, vəfat edib müəyyən yaşda, yoxsa ayrılır? Vəfat eləməyib, sağdır, uşaq axtarır. Amma xoşbəxt olmaq hər bir insanın haqqıdır. Yaşından asılı olmayaraq. İndiyəcəm xoşbəxtliyini tapmayıb, indən sonra tapacaq 65 yaşından sonra hansı xoşbəxtlikdən danışmaq. Elnurə xanım, kim hansı yaşda xoşbəxtliyini tapacağı, onun qərarını biz vermirik. Könül xanım, mən dedim, bax, bura bəzən olub, mənə müraciət eləyən olub rayonlardan, hətta müharibə belə iştirakçıları, cavanlarımız var ki, maddi imkanı olmadan ailə qurmaq istəyir. İstəyir ona xalı olam, nə bilim, elçi getsinlər. Mən bunu alqışladım. Cavanlar, maddi imkanı olmayanlar gəlsinlər, biz dəstək verək və xonçanın da birini mən götürüb gedəcəm o qapıya. Amma 65 yaşında, 70 yaşında insanları mən qəbul eləmirəm. Çünki o insanların... Uşaq kimi olurlar? Çünki mən özüm o yaşda olan, indi 5-6 ildən sonra da biz elə biz o yaşda olacaq. Yəni, mən fikirləşirəm ki, biz böyüyəndə, axsaqqal, ağbirçək olanda nəvələrimizə vaxt ayıran vaxtımızdır, onlarla gün keçirən vaxtımızdır. Yenidən həyat tapıb, mən xoşbəxt olacaq, öz də uşaq axtarmağa çıxmışdır, indi bu dəsən arvad axtarmağa çıxası oldu. İndi Elnurə xanım, siz... Necə bizə, ay Allah, dəhşətə gəlirəm. Ən yaşlı burada mənəm, o sözün bir ucu da mənə gəlir, çıxır. Yəni, üzr istəyirəm, üzr istəyirəm dönə-dönə. Əli çox gözəldir, mən çox istəyirəm əlini. Çox gözəl fikirləri var, ideyaları var, gözəl vəziyyətləri təhlil eləyə bilir. Amma Əli mən yaşda deyir də, yəni o söhbət əgər qoca vaxtında evlənməkdən gedirsə, Bilirsiniz, niyə deyirəm bunu? Yəni, həyat yoldaşı, könül yoldaşı, sirdaş, hər bir yaşda lazımdır insana. Hər bir yaşda olur. Bu nə deməkdir? Bilirsiniz, mən özümü götürürəm. Allah mənim həyat yoldaşıma can sağlığı versin. Olmasa, mən bir dəqiqə qala bilmərəm. Amma özümü təsəvvür edirəm o kişinin yerində. Tək olsan nəyini yəni? Bilirsiniz, tək olsan... O dörd divar adamın üstünə gələr, qala bilməzsən o evdə. Niyə dörd divar arasında qalışır? Sizin hanı ev oğlunun olun, nəvələri var. Dörd divar arasında. Elmirə xanım, siz qadınsınız, özünüzü izləyəm. İkəsə verin, bircə deyəcəm. Hamısı var. Bacımsınız, anamsınız, etirazım yoxdur. Siz hər şey özünüz eləyə bilərsiniz. Mən necə eləyim? Mən necə eləyim? Siz də özünüz eləməlisiniz. Gəlinəmə möhtəcəm, niyə?
Yox, dedi, sən kişi burada sizin. Ayrılıb, atıbdı, neçə illərdir. Yaşamırıq bir yerdə. Siz özünüz, sabahlarım kiminləsə ailə qursanız, onu saxlamaq gücünüz var. Bəli, var. Özünüz kvartirant deyirsiniz, evim yoxdur. Siz inanırsınız, sizə o yaşda hansısa bir qadın gələ, sizlə bu yaşdan sonra gedib kirada qalır. Atalarım bir gözəl məsəl var. Kişi üçün də deyir bunu, qadın üçün də deyir. Deyir, igidim igid olsun, evim kol dibi. Ama... Qadın mənə qadın olandan sonra, mən qadına ailə kişi olandan sonra kirada da qalaram. Canım çıxar belə... Yer götürüb dam da dikə bilərəm. Nə eləmirəm? Bəlkə indi Allahdan eləmirəm. Valla, mən nə eləmirəm? Mən qəbul eləmirəm. Mən anlayıram, sizi də anlayıram. Sizi də anlayıram, başa düşürəm. Amma mən qəbul eləmirəm. Üzür istəyirəm. Deyirəm, bəlkə elə bir xanım rast gələcək sənə ki, onun evi olacaq. Ola bilər. Niyə ancaq kirədən danışırım? Özü də maşallah. Bir ayağa qalxsa Əhməd olmasa, mənim qardaşım boylu, buxunlu, gözəl göyücək. Nə olub ona? Olacaq, sən üçün xanım tapılacaq. Narahat olun, sağ olun. Evlənməyə gəlin. Leysan kişi yəqin ki, çətin gün üçün həyat yoldaşı axtarır da. Yəni, ki, məsəl üçün xəstə olanda kimsə buna baxsın. Bəli, niyə olmasın? Niyə olmasın? Siz əminliklə arxayın olun ki, bu yaşdan sonra hansısa bir devuşka gəlib sizin o qayğılarınızı çəkməyəcək və siz xəstə olan kimi sizi atıb gedəcək. Bunu mən sizə deyirəm. Doğru. Zaman hər şeyi göstərər, baxarsınız. 62 yaşındakı bir 65 yaşında qaqa bir adam. Nə demək istəyirsiniz? Siz nəvələrinizlə məşğul olsanız, sizə o nəvələriniz daha çox qayğı göstərə bilər. Heç gör nəvələri ona yaxınlaşır mı? Nəinki bir qadın. Heç gör siz diqqətlə taliləri izləyin ki, biləsiniz Leysan kişinin həyatını. Leysan kişinin qızı gəldi, çıxmadı, həyat yoldaşı gəldi, nə sözlər dedi. Leysan kişi həyatda tək tənha insandır. Ona görə də Leysan kişi problemləri özündə axtarmalıdır. Nə, problemi uşağı yoxa çıxarılıbdır. Xeyr, onunla bağlı deyil. Bir nəfər bundan pis ola bilər həyat yoldaşı. Nə oldu, gəlini də pis oldu, hamı pis oldu. Deməli, bəyin özündə problemlər var. Əli bəy, bu həyatdır. Biz həyatda səhv edə bilərik. Səhv hər bir insan üçündür. Amma bu o demək deyil ki, biz səhvlərimizdən dərs çıxartmayıq. Yox, Əli bəy, baxın. Siz də onun öz nəvələrinizin qayğıları ilə məşğul olmalısınız. Bu yaşınızda. Mən nəvələrimə də baxın.